Biraz TV artık efirdedi. Nəinki yeməyə, ümumiyyətlə hər şeyə seçici yanaşan Əkbər Əliyev gəlir. 500-dən də çox kasetlər var məndə. Cavanlıqda bir hobbiniz olub. 95-ci ildən bugünə qədər aktuallığı qoruyur. İndi dəvət edəcəyimiz qonaq Antarktikadan başqa bütün qitələri gəzir. Mikrofonu uzatdım ki, o davam eləsin mahnını. Sözlərini bilmirdi. Palaza bilinib, elinin sırrını bilmirik. Odur ki, gözünüz bizdə olsun. Biraz TV, 14 yanvar, saat 19'da.